hadisəsi xalqımızın qəhrəmanlıq tarixinin parlaq səhifələrindən biridir. Hər il bu tarixin qəhrəmanları anılır, ruhlarına dualar oxunur. Şəhidlər Xiyabanı isə bu minnətdarlıq hisslərinin tərənnüm olduğu məkandır. Biz hər il bura gəlib şəhidlərimizi yad edirik, şagirdlərimizə onları göstəririk, tanış edirik, vətən uğrunda necə şəhid olduqlarını göstəririk. Bunu şagirdlər mütləq bilməlidir. Bugün Şəhidlər Xiyabanını ziyaret edənlər arasında məktəblilər də var idi. Allah şəhidlərimizə rəhmət eləsin. Mən həmişə gəlirəm qərənfül qoymağa. Onları yad edirəm. Aytac Babayeva, Sami Göylərli, ATV Xəbər.